Kanalımıza müraciət edən Lənkəran rayon Təngivan kənd sakinləri kənddə baş verən ekoloji terrora qarşı etiraz edirlər. Səbəb isə yaşadıqları kəndin sahibkar tərəfindən pay torpaqlar olan hissəsində ağacların kəsilərək yerində göl salınmasıdır. Onlar Şaiq Həsənovun əməlləri barədə aidiyyatı qurumlara müraciət etdiklərini, lakin onların müraciətlərinə baxılmadığını əlavə edirlər. Bundan əlavə vətəndaşlar iddia edirlər ki, polis rəisinin müavini ora bir daha gedəcəkləri təqdirdə onları həbslə hədələyib. Etirazçılar ekoloji terrora son şüarları ilə aidiyyatı qurumlara səslənərək bu barədə tədbir görülməsini xahiş edirlər. Daha ətraflı video sujetdə. Çayı qazıb, çay yatağını aparırlar. İndi gəlirlər, pay torpaqların, qıraqların daşıyıb aparırlar. Mən öz qorumda bir dənə 30 santi ağa kəsmişdim. 500 mazmayı cəymə edirlər. Bas buna deyil. Dünən məni aparıb, oğlumla bir yerdə. Rəis müavini məni hədələdi ki, sən sabah da əgər ora düşsən, mən səni məcbur gətirib atmalıyam içəri. Bizim kənd çayla bərabərdir, evlər. Quyularımız hamısı quruyur. Heç kim buna yer bilə bilmir. Bizi də aparırlar, atırlar içəriyə. Döymək, nə bilim nə, hədə qorxu. Bu boydana göl yaradı burada.